Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Vətən müharibəsi şəhidi Əmrah Rəcəbovun doğmaları haqqında səslənən iddialar səngimək bilmir. Big Az Baku TV-yə istinadən xəbər verir ki, kənd sakinləri şəhidin anasının onun üzərində haqqı olmadığını bildiriblər və onu kəndə buraxmırlar. Allah şəhidimizə rəhmət eləsin.